İşğalçı Rusiya ordusunun nəzarətində olan Berdyansk şəhərində Ukrayna ordusunun zərbələrindən sonra limanda partlayış baş verib. İlkin ehtimala görə Ukrayna ordusu rusların silah ambarına və ya yanacaq deposuna zərbələr endirib. Digər bir iddiaya görə isə limanda işğalçıların 1171 Orsk tipli böyük desant gəmisi məhv edilib. Может, там нефть была, да? На нефтекомплексе. Я хрен его знаю. А что там надо рвать такое? Горит. Снаряды какие-то. У них там, наверное, склад был. Если бы снаряды сюда бы летели. Смотри, горит. Блин, все попали отсюда. Все попали отсюда.